Qışqıran uşağı necə sakitləşdirmək olar? Onu necə sakitləşdirmək lazım olduğunu başa düşmək üçün əvvəlcə uşağın niyə qışqırdığını bilməliyik. Uşaq cəmi 4 səbəbə görə qışqıra bilər. Birinci səbəb: ana, acam. İkinci səbəb: ana, mən ağrıyıram, narahatam, xoş deyil. Üçüncü səbəb: ana, yatmaq istəyirəm. Və dördüncü səbəb: ana, qucağına istəyirəm. Bax, bütün bunlar sadəcə səbəb deyil, həm də hərəkət üçün bir algoritmdir. Yəni, hər hansı anlaşılmaz vəziyyətdə nə etmək lazım olduğunu göstərir. Yəni, əgər uşağımız qışqırmağa başlayıbsa, ilk növbədə bezini yoxlayırıq. Orada asidik ya da ki, nəcis varmı? Əgər bunlardan nəsə varsa, onu təmizləyirik və təbii ki, uşağı yuyuruq. Həmçinin geyimə də diqqət yetiririk, yəni fermuarlar, düymələr və müxtəlif əlcək kimi şeylər. Bunların hamısı uşağa narahatlıq verə bilər. Buna görə də bunları minimuma endirmək və aradan qaldırmaq məsləhətdir. Və əgər bunların heç biri kömək etmirsə, uşağı sinəyə qoyuruq və yatmağa gedirik.